Martın 22-sində Abu Dabinin vəliəhdi Birləşmiş Ərəb Əmirlikləri Silahlı Qüvvələrinin Ali Baş Komandanının müavini Məhəmməd bin Zayed Əl-Nahyan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı zamanı Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında iki tərəfli əlaqələrin inkişafından məmnunluq ifadə olunub, xüsusilə iqtisadi, ticari, enerji və digər sahələrdə əməkdaşlığın daha da genişləndirilməsi perspektivinə dair fikir mübadiləsi aparılıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə qərar imzalayıb. Dövlət başçısının qərarı Türkiyənin rəsmi qəzetinin 23 mart sayında dərc edilib. Bununla da Şuşa bəyannaməsi Türkiyədə qüvvəyə minib. Xatırladaq ki, Şuşa bəyannaməsi 2021-ci il iyunun 15-də Şuşa şəhərində imzalanıb. Sənədi Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyənin dövlət başçısı Rəcəb Tayyip Erdoğan imzalayıb. Pakistan İslam Respublikasında rəsmi səfərdə olan Azərbaycan Müdafiə Nazirliyinin nümayəndə heyəti martın 23-də Pakistan günü münasibəti ilə keçirilən hərbi paradı izləyib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Paradda fəxri qonaq qismində Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov iştirak edib. Müxtəlif dövlətlərin silahlı qüvvələrinin nümayəndələrinin qatıldığı hərbi paradda ölkəmizi Azərbaycan ordusunun parad heyəti təmsil edib. Hidrometeoroloji proqnozlar bürosundan verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə yağışın sulu qarla qarışıq yağma ehtimalı var. Havanın temperaturu Abşeronda gecə 1-3 dərəcə isti, gündüz 6 dərəcəyə dək isti olacaq.